Xair olsun dəyərli izləyicilərimiz. Bu gün sizə Abşeron oyun masazır qəsəbəsində 6 nömrəli məktəbin tam yaxınlığında, marşrut xəttinə yaxın olan 3 sot torpaq sahəsində inşa olunmuş şəxsi 4 otaqlı evimizin təqdimatını edirik. Dəyərli izləyicilərimiz, evdə hal-hazırda yaşayış yoxdur, sahibi satmaq qərarına gəlib. Hündür bir ərazidə yerləşir. Məhəlləsi çox genişdir. Eh, yanı sahəsini görürsüz, dəyərli izləyicilərimiz, də çox geniş həyət-yardım sahəsi var. 4-5 maşın rahat şəkildə daxil ola bilər. Evdə sadəcə çöldə müəyyən e, səliqəyə salınması işlər var ki, e, divarların və evin üz görünüşünün rənglənməsi və həyətin tamamlayıcılarla gözlənməsi qalıb. Belə də ki, həyət təmizdir, şeybildi. Sadəcə yaşayış olmadığı üçün biraz e, ot basıb, onu da təmizləyib daha səliqəyə salmaq olar. Yerdən 4 daş kürsüsü var. Üz görünüşü bu cür. Nə deyir hörmətli izləyicilərim, şəxsi məqsədlə tikilmişdir. Cüt daşla inşa olunub, fundamenti, kəməri, hündür üz yəzəmsi var ki, bir-eyni dəqiqlədə onda şahidləyici. Kombo otağıdır. Üst hissəsinə ehtiyat çəndə quraşdırılıb. Hal-hazırda kombi işlək vəziyyətdədir. Evdə müəyyən əşyalar var ki, qismən əşyalı qalacaq. Həqiqətən sanitar və sanitar qovşağı da var. Evin arxa tərəfinə və yan tərəfinə keçmək mümkündür, dəyərli izləyicilərimiz. Əlbizmə arxa tərəfinə keçmək olur. Arxadan hündür zirzəm sıvaçı rahat hərəkət etmək olur. Və keçək bu dəhlizə. Dəhlizlərcəniz evet daxil olarkən belə geniş səsimizi qarşılayır. Sağda solda garderob yerləşir. Əhs sonra belə bir dəhliz bizi qarşılayır. Otaqlara bölgü dəhliz vasitəsindədir. Evim bütün kommunal xətləri var. Hər halda işlək vəziyyətdə internet, demofon, elektrik qovşaqları gözü hər biri ayrı-ayrıqda yerləşir. Saylarından birini ki, səxsi məqsəd üçün tikilən evdir. Bu hissədə yerləşir evimizin yataq otaqlarından birincisi uşaqçı nəzərdə tutulan yataq otağıdır. Bütün kombatar koridorun hamısı qarışıq döşəməsi laminat vurulub. Sol tərəfdə isə evimizin mətbəxi yerləşir. Mətbəxdə e, paltaryuyan, qabuyuyan ə soyu idici çıxacaq. Digər əşyalar isə mətbəxdə qalacaq. Gördüyünüz əşyalar hərvisi mətbəxdə qalır. Bu hissədə yerləşir evimizin növbəti yataq otağı. Pəncərləri hərvisi açıqdır, işıq çəkən pəncərəsi var. Bu hissə də isə yerləşir sanitar və sanitar qovşağı. Sanitar sanitar qovşağı çox genişdir, tavanı asma tavandır. Bu hissə də isə evimizin qonaq otağı yerləşir. Belə bir gözəl, geniş, işıqlı qonaq otağı var. Qonaq otağındakı gördüyünüz bu əşyalar qalacaq, kondisionerdir qalır evdə. Qonaq otağından isə digər yataq otağına keçid var ki, fürsüz pəncərəsin qarşısdakı raşotkalarına kimi hərbləsi quraşdırılıb. Bu sözlə müəyyən əşyalarımızı götürür, gəlir, gir, yaşa, hazır evdir. Qiymət də gözəl qiymətə təklif olunur. Xatırladım ki, həm torpağının, həm evin kupçası var. Dövlət ipotekasına yararlıdır. Əlaqə nömrəmiz 051 635 17 97 nömrəmizdə əlaqə salıb daha dolğun məlumat ala bilərsiniz. Qiymət 105.000 manata təklif olunur. Təbii ki, yan müşterlərə endirim də olacaq.